Hamınıza salam dostlar. Bugün sizlerle Free Fire'da təzə gələn CSGO modunu oynayacaq. Mən videodan öncə də oynadım. Yəni çox maraqlı bir oyundur. Free Fire'ın təzə gətirmiş bir yəni qəşəng oyunudur. Açılsın. Yəni həm belə lobby gətiriblər, yəni qəribə lobbylər. Burada danslı var. Burada da qız danslı var. Maraqlı bir lobby gəldiflər. İnşallah yenə win alarıq yəni. İncənə mən girdim dostlar, win aldım mən. Bu səfər dostlar, yəni alacağınız tək şey Allah Xazam dostlar, bu evdən kəsməyə çalışın. Üç olduğu üçün. İtə bax. Başda dayı sən. Elə bu evə çıxacam. Bu öldü. Yani dediğim gibi
Laugh almost for me. I don't know. Adamlar bence... Bakın nasıl yorumcu. Bilirim, eminim yani. Bir tane de ayıp olmaz istedim. İki seviye kaskım var. Mayın. Bir tane de mayın. Bir tane de mayın. Bu çili sevenler yoruma yazsın. Yeni çok afk edildi. Afk edildi dostlar. Almayacağım yani sadece tamir kiti almaya. Bağışlayın, özür istiyorum. Tamam, özür istiyorum.